Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləcilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində, Masazırın mərkəzində gördüyünüz kimi yeni təmirdən çıxmış gözəl bir həyət evi istifadə təqdim edirik, hörmətli izləcilər. Evimizin xarici görünüşüdür. Evimiz 6 otaqdan ibarətdir. Ümumi 3 sot torpaqda tikilib, sənədli, kupcadlı tam mülkiyyətdir. Ətrafı yaşayış massividir. Hörmətli izləyicilər, evin qiymətini videomuzun rəlləyində də qaranda biz sizin nəzərinizə çatdıracağıq. Ən əsası odur, videomuzu sona qədər izləməyə, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Gördüyünüz kimi, geniş belə bir həyət yanı sahəsi var. Evin qaşı tərəfdən yanına və arxasına keçmək üçün bu qarava yol nəzərdə tutulubdur. Dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Gördüyünüz kimi evin arxa hissəsidir. Və evin arxada və yan hissədən xarici görünüşünü sizə təqdim edirik. Gördüyünüz kimi evimizin yan tərəfidir. Hörmətli izləcilər, indi isə keçirik evin maşın üçün qaraş hissəsini sizə təqdim edək. Gördüyünüz kimi həyəti ağlay daşlar üzlənilibdir. Həyətində gözəl ağaclar var. Burada qarşı tərəfdə Gördüyünüz kimi, maşın üçün garajdır. Garajı da əsas artıq qutlu idarə olunur. Hörmətli izləcilər, nəzərinizə çatdıraq ki, bu hissədə təmir tamamlanma işləri gedir. İnşallah, yaxın günlərdə tam təmirli şəkildə təhvil veriləcək. Burda da gördüyünüz kimi, balıq üçün yenə yenə nəzərdə tutulubdur. Və evin qarşı tərəfdən yenə arxa hissəsinə keçmək mümkündür. 1-ci mərtəbədə, hörmətli izləcilər, burada bir otaq yedidir. Təmirli şəkildə təhvil veriləcək. Hal-hazırda ustalarımız işləyir. Evimiz kürsüdən sonradan manolit betondan tikilib, mərtəbə arası da manolit betondur və evimiz 6 otaqdan ibarətdir. Hörmətli izləcilər, indi isə vaxt itirmədən keçəy evin daxili mənzərləri tanış edək. Buyuruq izləyə bilərsiniz. Gördüyünüz kimi pirəkanımız da ağaya yaşlanıbdır. Ev mərkəzi yola yaxın bir yerdədir. Belə evin giriş dəhlizindəyik. Dəhlizin girişinin sağda ikinci mərtəbiyə qalxan pirəkanımızdır. Qarşı tərəfdə birinci mərtəbənin hamam otağıdır. Hamam otağının aksessorları quraşdırılıb, təhvil veriləcək. Hamam otağının döşəməsi istıplı ilə yalıb. Burda isə birinci mərtəbədə yerləşən qonaq otağımızdır. Qonaq otağının tavanıdır bu. Çox geniş, işıqlı həyət evidir, hörmətli zəcirlər. Evin qiymətini nəzərinizə çatdıraq. Evimiz 138.000 manata satışa çıxıbdır. Real alıcıyə gömmətdə xüsusi endirim olacaq. Burda gördüyünüz kimi twistend üçün yer nəzərdə tutulub. Hörmətli zəcirlər, evimiz tam təmirlidir. Evin tikincisi təmir zamanı keyfiyyətli materiallardan istifadə olunubdur. Və burda qarşı tərəfdə birinci mərtəbədə yataq otağıdır. Burda isə mətbəximiz yerləşir. Gördüyünüz kimi evim hər bir otağım şuna şurası, tamam. Rahatlıqla düşür, heç bir maneə, otaqların qarşısını kəsmir. Burda isə yataq otağıdır. Pırəkanın altında kladovka üçün yer nəzərdə tutulub. Təriz əzərlər indisə vaxt itirmədən qalxaq ikinci mərtəbəyə otaqlarla tanış olaq. Gördüyünüz kimi pırəkanımız meşə materialından yığılıb. Burdan qarşı tərəfdə yataq otağımızdır. Dağ ərazilər yataq otağı ilə birbaşa balkona çıxış qapıdır. Balkonudur. Evin birbaşa görünüşü, gördüyünüz kimi, düzlü gölə baxır birbaşa. Yerləşdiyi ərazi çox gözəl, əlverişli bir yerdədir. İkinci mərtəbədə yerləşən ikinci yataq otağımızı gördüyünüz kimi həqiqətən çox geniş, işıqlı otaqları var. Yataq otağımızın tavanıdır. Burda isə hamam otağımız yerləşir. Yen də nəzərinizə çatdıraq Evim hamam otağlarımın aksesuarları quraşdırılıb, təhvil veriləcək. Burda isə yenə bir yataq otağımızdır. Hörmətçilər, nəzərinizə çatdıraq ki, evimiz 6 otaqdan ibarətdir, ümumi 3 softor baxdadır tikilib. Sənədi, kupçadı tam bülkətdir. Evin qiymətini yenə nəzərinizə çatdıraq, evimiz 138.000 manatə mm. dəyər real alıcıya. Gəmidə təhlükəsizlik xəbərdarlığı olacaq. Gördüyünüz kimi bu isə bizim gemi yatalı taxtamızda. Telefon nömrəmiz hatırladaq 070 560 48 40 Bəhram Əməliyyat qentrizində olduğunuz üçün təşəkkür edirik.